Şirvan Şəhər Sakini Zülfüqar Alim Səməd oğlu. Buyurun. Bugünkü tədbir gözəl tədbirdir. Bu tədbirdə biz ürəkdən iştirak edirik. Çünki nəyə görə biz iştirak edirik? Biz bilirik ki, bu tədbirdə bizim körpələrimiz xəstə uşaqlara yardım olacaq. Ona görə bu tədbirdə biz ürəkdən iştirak edəyimizə görə mən də öz ailəmizin adına bütün bu tədbirləri həyata keçirdən insanlara öz təşəkkürümüzü bildiririk. Sağ olun. Şirvan Şəhər Sakini Mansur İmanov. Bir neçə ildir ki, ölkəmizdə Aşura günü ilə əlaqədar qan vermə aksiyası təşkil olunur. Deməli, mən də bir neçə dəfədir ki, artıq bu aksiyada iştirak etmişəm. Bizim bu qan vermə aksiyasında iştirakımız aydın məsələdir ki, gələcəkdə xəstə uşaqlara, xəstə hansısa xəstəxanada qandan əziyyət çəkənlərə şəfa verəcəkdir. Və sevinirik ki, bu gün bu aksiyada iştirak edirik və gələcəkdə bu aksiyanın daha geniş şəkildə kesilməsini arzulayırıq. Mən Paşayeva Aytənə Rəddin qızı, Şirvan şəhər sakiniyəm. Şirvan şəhər sakini olaraq dövlətimizin keçirdiyi bu aksiyada könüllü olaraq iştirak edirəm. Bir müəllimə kimi, bir vətəndaş kimi, bir valideyn kimi özümü bu işdə məcbur sayıram. Öz xoşumla, öz istəyimlə hal-hazırda keçirilən aksiyada iştirak edirəm. Daimi mütəmadi olaraq bu aksiyalarda iştirak edirəm. Şirvan şəhərinə, Şirvan şəhər rəhbərliyinə, icra hakimiyyətinə və xəstəxanamızın rəhbərinə təşəkkürümü bildirirəm ki, bu aksiyanı keçirdir və bizim vətəndaş olaraq borcumuzdan çıxmamıza bizə böyük kömək göstərirlər. Bu qanı biz talasemiyalı xəstələr üçün verildiyini işdi. Onlar bizim körpələrimizdir, balalarımızdır. Hər zaman, hər dəqiqə bir vətəndaş olaraq, bir insan olaraq borcumuzdan çıxmağa hazırıq. Nə zaman lazım olsa yenə də bu aksiyada iştirak eləməyə tam hazırıq. Mən Əlizadə Vasif, Şirvan şəhər sakini olaraq ümumiləri böyük, gözəl, təntənəli bu qan vermə aksiyasında iştirak edirəm və bu iştirak eləməyimdən də çox məmnunam, çünki birinci ildir, daha artıq bizim üçün ənənəvi bir hala çevrilmişdi və gəlib burada bu izdihamı gördükcə də doğrudan da insan qəlbində bir qürur hissi duyur ki, Azərbaycan vətəndaşı doğrudan da hər bir işdə, insani, humanist işlərdə öncüldür və necə deyənlər, bugünkü bu aksiyada olduqca həmən o növbəti əməllərdən biridir. Və biz fəxr edirik ki, əvvəla bir insan olaraq, bir vətəndaş olaraq, əgər mənim verdiyim bu qan bir, hansı bir xəstənin dərdinə, işinə yarayacaqsa, ona şəfa verməyə səbəb olacaqsa, əlbəttə bundan mən böyük məmnunluq duyuram və bu böyük humanitar aksiyanın təşkilatının rəhbərlərinə, təşkilatçılarına böyük minnətdarlığım var. İstər şəhər icra başçısının timsalında, istər şəhər səhiyyə idarəsinin rəhbərliyinin ibarəsində və aksiyanın ümumi təşkilatçıları hamısı çox yüksək profesional səviyyədə bu işi ənənəvi halda davam etdirirlər. Artıq məncə elə başa düşürəm, görürəm ki, son illər vətəndaşlar özləri könüllü olaraq, necə deyərlər, axışıb gəlib qan aksiyalarında iştirak edirlər. Bu davamiyyətli olacaqdır və artıq bütün dünya da bizdən nümunə götürür və biz bunu televiziya vasitəsi ilə eşidirik, görürük və fəxr edirik ki, Azərbaycanımız hər şeydə öncül olduğu kimi bu humanist əməldə də
aksiyada da öncüldürlər. Və böyük minnətdarlığını təşəkkürmə bildirirəm. Thank you.